Səhər saat 6. Dan yeri artıq ağarır. Hava işıqlanır. Bu payız səhəri sabaha açılan digər səhərlərdən fərqlənir. Atəş səslərinə alışan Tərtər, Goranboy, Ağdam və Ağcabədi rayonlarının din sakinləri bu səhər yuxudan daha dəhşətli silahların səsinə oyanırlar. Ağır artilleriyadan açılan atəşlər keçmiş təmas xətti boyunca ab-havanı 180 dərəcə dəyişir. Bu dəfə düşmənin planı başqadır. Dinç sakinlər də düşmənin niyyətinin nə olduğunu yaxşı anlayırlar. Təlaş yoxdur, həyəcan boğulur. Düşmən yaxşı tanışdır hər kəsə. Məkri, hiləsi, qəddarlığı və cinayəti ilə qürur duyan ermənidir bu düşmən. Hər dəfə təxribatlar törədərək atəşkəs rejimini pozan. Ermənistan silahlı qüvvələri keçmiş təmas xətti boyunca yerləşən yaşayış məntəqələrini dəqiq hədəfə alır. Mülki insanların əzmini sındırmaq, onlarda Azərbaycan ordusuna olan inamı sarsıtmağı əsas plan kimi hədəfləyir yağı ordusu. Dayanmadan yaşayış məntəqələrini top. Qırat atəşinə tutur. Bütün ruh yüksəliyini aşağı endirməyə çalışır. 30 ilin işğalçısı. Əli tətikdə olan Azərbaycan əsgəri isə elə anındaca əks hücum əməliyyatına başlamaq barədə yuxarı komandanlıqdan əmr alır. 44 gün davam edəcək xeyirlə şərin savaşı belə başlayır. Xeyri şərlə mübarizəyə səsləyən səbəblər çox idi bu zamana qədər. Əgər şərin ayaqları kəsilib, qolları sındırılmazsa, qarşısına çıxan hər nəsnəni özü ilə birlikdə qaranlıq dünyaya apara bilərdi. Aparmışdı da. 30 ilə yaxın müddət ərzində 200 illik düşmənimiz bizə elə bir zərbə vurmuşdu ki, yaralarımız sağalmır, qaysaq bağlamır, hər dəfəsində isə təzələnirdi. Bax, beləcə davam edirdi. 30 illik istila, məkir və ağır cinayət. Amma hər şeyin bir sonu olmalıydı. Niyə də olmasın ki? Ötən dövr ərzində bütün saxtakarlar Ermənistanın yanında olmuşdular. Ona daydaylıq etmişdilər. Nə millətləri özündə birləşdirən 79 illik qocaman beynəlxalq təşkilat, nə əsl simasını gizlədərək tez-tez keçmiş təmas xəttində monitorinqlər keçirə-keçirə güya bizə canı yanan ATƏT adlı beynəlxalq təşkilatın ermənipərəst diplomatları, nə Avropası, nə də gecə-gündüz demokratiyadan dəm vuran qərb diplomatiyası belə bu əcinnələrə bir söz demir, onların xətirinə belə dəymirdi. Bu təşkilatlardakı erməni sevgisi Azərbaycan torpaqlarının işğal altında qalmasını daha da uzadır, haqq ədalətin bərqərar olmasına imkan vermirdi. Ermənilərə gözün üstə qaşın var demədikcə qudurur, qudurur və qudururdu. O qədər qudurmuşdular ki, hətta zəbt etdiyi, dağıdıb firan qoyduğu, yağmalayıb apardığı, insanlıq tarixində törətdiyi əsrin ən böyük cinayəti azmış kimi yeni ərazilər, yeni dağıntılar, insan ölümləri və digər dəhşətlər haqqında fikirləşirdi. Həm Ermənistan, həm də onun tərəfində dayananlar. Azərbaycan Prezidenti İlham Əliyev vaxtı ilə ən böyük beynəlxalq tribunalardan səslənərək Ermənistanın bu cinayətləri dayandırmasını, işğala son qoymasını tələb edirdi. Lakin nəticə hasil olmur, erməni əməlindən əl çəkmir, böyük ədalətsizlik isə davam edirdi. Bıçağın sümüyə dirəndiyi vaxtda düşmənin də cavabını vermək üçün bir şans yaranmışdı. İşğalcı Ermənistanın cinayətkar hərbi birləşmələri artıq özünü oda atıb tora salmışdı. Elə əks hücum əməliyyatının başladığı ilk gün Ermənistan silahlı qüvvələrinə elə zərbələr endirilirdi ki, düşmən ancaq papağını qoyub qaçmağa zaman tapa bilirdi. Bu papaqlar çoxdan boş qalmalı idi. Lakin hər zaman səbir göstərib təmkin nümayiş etdirən Azərbaycan dövləti nə zamansa haqqın nahaq üzərində qalib gələcəyinə inanırdı. Azərbaycan sülh danışıqlarını davam etdirə-etdirə həm də ordunu gücləndirilməsi istiqamətində iri addımlar atırdı. Əgər məsələ sülh yolu ilə həllini tapmasa, müharibənin nə zamansa baş verəcəyi istisna edilmirdi. Bu, ən son çıxış yolu olaraq daim gündəmdə idi. Ta o zamana kimi ki, ermənilər daha da azğınlaşdılar və pis niyyətlərini yenidən işə salaraq xulyalarını gerçəyə çevirmək üçün işğal etdikləri əraziləri genişləndirmək istədilər. Bax, o zaman dəmir yumruğu başlarının üzərində gördülər. Mifik erməni ordusu müharibənin ilk günündən etibarən ciddi zərbələr almağa başladı. Çünki o dığalar elə ilk gündən yanılmışdılar. Onlar elə zənn edirdilər ki, Azərbaycan ordusu əsas zərbəni cəbhənin tən ortasından endirəcək. Buna görə də əsas qüvvələrini həmin istiqamətdə cəmləmişdilər. Lakin bu baş vermədi. Azərbaycan ordusu döyüşlərin ilk günlərində cəbhənin şimal və orta hissəsindən əks hücum edəcəyi imitasiyasını yaratmaqla əsas zərbəni cəbhənin cənub hissəsindən endirdi. 1990-cı illərdən bəri işğalçı ermənilərin cənub istehkamları çox zəif idi. Nəticə etibarilə Araz boyunca irəliləyən qruplarımız nisbətən
təhlükəsizlikdə olacaqdı. İrəliləyən qruplarımıza hər iki tərəfdən deyil, yalnız bir tərəfdən atəş açılacaqdı. Hətta İran ərazisini vurmamaq üçün Ermənistan silahlı qüvvələri bir az da ehtiyatlı davranmağa çalışacaqlardı. Beləliklə, cəbhənin cənub hissəsində istədiyinə nail olan Azərbaycan ordusu həmin istiqamətdən Qarabağın içərilərinə doğru irəliləməyə başladı. Bu döyüşlərdə Azərbaycan ordusu az itki ilə böyük irəliləyişlərə imza atdı. Müharibənin elə birinci günü Füzuli rayonunun Qaraxanbəyli, Qərvənd, Kənd Horadis, Yuxarı Əbdürrəhmanlı kəndləri, Cəbrayıl rayonunun Böyük Mərzanlı, Nüzgar kəndləri, Ağdərə və Murov istiqamətlərində isə yüksəkliklər düşməndən təmizləndi. Arazboyu vadi ilə irəliləyən Azərbaycan ordusunun yolunda erməni qüvvələri yeni müdafiə istehkamları qura bilmədi. Əksinə, düşmənin bütün idarəetmə sistemi dağıdıldı və oktyabrın 6-sında əks hücum cəhdi bütün erməni birləşmələrinin məhvi ilə nəticələndi. Beləliklə, erməni ordusu geri çəkilmək məcburiyyətində qalırdı. Geri çəkildikcə daha da quduzlaşır, Azərbaycan ordusundan aldığı dərsin cavabını günahsız, əliyalın dinc insanlardan çıxırdı. Elə müharibənin ilk günü Ermənistan silahlı birləşmələrinin dinc Azərbaycan əhalisini hədəfə alması səbəbindən toplarla açılmış atəş nəticəsində Naftalan rayonunun Qaşaltı kənd sakini Elbrus İsaoğlu Qurbanov və onun ailəsinin 4 üzvü faciəli şəkildə həlak oldu. Sonrakı günlərdə Ermənistan silahlı qüvvələrinin atəş hədəflərinə çevrilən Ağdam, Ağcəbədi, Tərtər, Göranboy, Füzuli rayonunun yaşayış məntəqələri, Cəbrayılın Cocuq Mərcanlı kəndi erməni cinayətlərinin qurbanı oldu. Daşkəsən və Şəmkir rayonlarının ərazisi, hətta təmas xəttindən 100 kilometrlərlə uzaqda yerləşən Xızır rayonunun ərazisi belə Ermənistandan atılan raket atəşlərinin hədəfinə çevrilmişdi. Tovuz və Bərdə rayonlarının yaşayış məntəqələri də mütəmadi atəş altında saxlanılırdı. Düşmənin təxribatları və ağır cinayətləri nəticəsində ölən və xəsarət alan insanların sayı artırdı. Ən dəhşətli cinayətlərdən biri oktyabrın 4-də Azərbaycanın 2-ci böyük şəhəri olan Gəncədə baş verdi. Gəncəni raket atəşindən tutmaqla Ermənistan silahlı qüvvələri döyüş bölgəsini genişləndirmək hiləsi qurmuşdu. Məhz bu tarixdə Gəncənin raketlə vurulması nəticəsində bir nəfər həlak oldu, 32 insan isə ağır yaralandı. Döyüş bölgəsindən aralda yerləşən Mingəçevir şəhəri də gecə saatlarında atılan raketlərin səsinə diksindi. Növbəti günlərdə də Gəncə şəhəri düşmənin əsas hədəflərindən biri kimi qalırdı. Gəncə şəhərinin 2020-ci il 4-17 oktyabr tarixləri arasında raket və ağır artilleriya silahları ilə bombalanması nəticəsində 10 qadın, 6 azyaşlı olmaqla 26 nəfər şəxs həlak oldu. 57-si qadın, 32-si azyaşlı olmaqla 175 nəfər yaralandı. Cəbhədə isə vəziyyət ağır olaraq qalırdı. Müharibənin getdiyi bir zamanda fərqli ölkələrdən və beynəlxalq təşkilatlardan müxtəlif mesajlar daxil olurdu. Bir sıra dövlətlər Azərbaycanı bu haqq işində dəstəkləyir, bunun Azərbaycanın daxili işi olduğunu bildirirdilər. Bir millət, iki dövlət şüarı ilə hər zaman Azərbaycan xalqının yanında olan Türkiyə, müharibədən əvvəl hərbi əməliyyatların gedişində və ondan sonrakı bütün dönəmdə hər zaman qardaşının yanında olduğunu dünyaya sübut etdi. Türkiyə erməni xalqını onları fəlakətə aparan hökumətlərinə və onları bir kukla kimi oynadanlara qarşı çıxmağa, gələcəklərinə sahib olmağa dəvət etdi. Bütün dünyanı işğala və zülmə qarşı verdikləri mübarizədə Azərbaycanın yanında olmağa çağırdı. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Türk milləti hər zaman olduğu kimi bu gündə bütün imkanları ilə Azərbaycanlı qardaşlarımızın yanındadır ifadəsi dünyaya və Ermənistanı dəstəkləyənlərə tarlı mesaj oldu. Qardaş Türkiyə Cümhuriyyəti vətən müharibəsində birmənalı şəkildə Azərbaycanın yanında olduğunu sözdə və əməldə nümayiş etdirdi. Cəbhədə gərginliyin daha da artdığı bir zamanda humanitar atəşkəsin əldə olunması üçün Rusiyanın paytaxtı Moskvada 11 saatlıq danışıqlar gedirdi. Danışıqların sonunda humanitar atəşkəsin əldə olunması barədə razılıq əldə edilsə də Ermənistan yenə təxribatlarını ard-arda sıralamağa davam edirdi. Azərbaycanın şəhərlərini davamlı şəkildə raket və artilleriya atəşinə tuturdu. Özü də bu cinayətlər Azərbaycana qarşı raket hücumları birbaşa Ermənistan ərazisindən həyata keçirilirdi. Bütün beynəlxalq hüquq normalarını pozan Ermənistan silahlı qüvvələrinin oktyabrın 27-sində Bərdənin Qara Yusifli kəndini, 28-sində isə Bərdə şəhərini raket atəşinə tutması nəticəsində 26 din sakin həlak oldu. 105 nəfər ağır yaralandı. Bu, ermənilərin insanlığa qarşı törətdiyi növbəti ağır cinayət idi. Bütün bu faktlar bir daha onu göstərirdi ki, Ermənistan öz seçim niyyətindən əl çəkməyəcək və məkirli məqsədinə nail olmaq üçün bütün hilələrini işə salacaq.
cəbhənin müxtəlif istiqamətlərində düşmən ordusu ağır itkilərlə üzləşirdi. Hərbi texnikalar, silah-sursatları qoyub qaçan erməni hərbi birləşmələri getdikcə artıq məngənəyə sıxılırdı. Azərbaycan ordusu düşmənin hərbi texnikalarını, silah-sursatlarını məhv edir və qənimət kimi götürürdü. Azərbaycan hərbi əməliyyatlarla paralel olaraq informasiya müharibəsində də öndə gedirdi. Düşmənin çaşqınlıq yaratmağa istiqamətlənmiş yalan xəbərləri anında aşkarlanır və əsl həqiqətlər tezliklə Azərbaycan xalqına və dünya ictimaiyyətinə məlum olurdu. Belə bir şəraitdə Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandan İlham Əliyevin çıxış və bəyanatları, xüsusən müxtəlif xarici ölkələrin kütləvi informasiya vasitələrinə verdiyi müsahibələri ölkəmizin apardığı informasiya müharibəsində önəmli rol oynayırdı. Dünya əsl həqiqətləri Azərbaycan liderinin dilindən eşidirdi. Prezident İlham Əliyev 44 gün ərzində 30-dan artıq müsahibə vermişdi. Çünki reallıqların dünya ictimaiyyətinin diqqətinə çatdırılmasına ehtiyac var idi. Zaman irəlilədikcə bölgədə erməni faşizminin məğlubiyyəti gerçəkləşir və yeni reallıqlar ortaya çıxırdı. Vaxt işğalcı Ermənistanın əleyhinə işləyirdi. Kəndlər, şəhərlər işğaldan azad olunub düşmən tapdağından təmizləndikcə Ermənistanın və erməni silahlı birləşmələrinin əzmi sındırılır və düşmən məğlubiyyətə doğru gedirdi. Nəhayət, kulminasiya nöqtəsi çatdı. Azərbaycanın qədim şəhəri, tarixi, mədəni və strateji əhəmiyyətə malik Şuşanın erməni işğalçılarından təmizlənməsi ilə düşmənin beli də qırılmış oldu. Noyabrın 8-də Şuşanı düşmən tapdağından azad edən igidlərimiz üçrəngli bayrağımızı orada dalğalandırdı. Şuşanın azad olunmasından bir gün sonra 70-dən çox yaşayış məntəqəsi də işğaldan qurtarıldı. Düşmən diz çökdürüldü. Onun kapitulyasiya aktına imza atmaqdan başqa çıxış yolu qalmadı. Nəhayət 2020-ci il noyabrın 10-da Ermənistanın kapitulyasiya aktı, Azərbaycan prezidenti, Ermənistanın baş naziri və Rusiya prezidentinin bəyanatı imzalandı. Elə həmin gün prezident İlham Əliyev xalqa sayca 8-ci müraciətində milli şüara çevrilmiş Qarabağ Azərbaycandır və nida ifadəsinin artıq bütün Qarabağı əhatə etdiyini və Ermənistan-Azərbaycan münaqişəsinə son qoyulduğunu elan etdi. Azərbaycan xalqı bu qələbəni güclü ordunun sayəsində əldə etdi. Bu yolda şəhidlər verdik, əsgər və zabitlərimiz sağlamlığını itirdi. Vətənin fədakar oğullarının canı və qanı bahasına 30 il işğal altında inləyən torpaqlarımız azadlığına qovuşdu. 3000 nəfərə yaxın qəhrəmanımız vətənimizin ərazi bütövlüyünün təmin olunması üçün 44 günlük müharibədə canını fəda etməkdən çəkinmədi. 11 mindən artıq igidimiz isə müxtəlif xəsarətlər alaraq yaralandı. Ümumilikdə Ermənistanın hərbi təcavüzü nəticəsində 44 gün ərzində 12-si uşaq, 27-si qadın olmaqla 93 mülki şəxs həlak oldu. 454 nəfər yaralandı. Ümumilikdə 13360 yaşayış və qeyri-yaşayış sahəsinə, 346 nəqliyyat vasitəsinə ziyan dəydi. 10 minə yaxın canlı qüvvəsini itirən Ermənistan isə yenə həqiqətləri gizləməyə, dünyanı yalanla aldatmağa çalışdı. Lakin zaman keçdikcə bu yalanların da üstü açıldı və dünya Ermənistanın əsl simasını görmüş oldu. Vətən müharibəsinin uğurlu sonluğu bölgədə qüvvələr nisbətini də dəyişdi. Yeni reallıqlar yaratdı. Dünyadakı çoxsaylı münaqişələrin və müharibələrin gedişinə nəzər salsaq, görərik ki, son nöqtəni güclü tərəf qoyur. 44 günlük vətən müharibəsindəki zəfərimiz son nöqtəni qoyanların yeni nümunəsi oldu. 30 il davam edən işğala, ədalətsizliyə 44 gündə son qoymağı bacardıq. Beynəlxalq birliklərin edə bilmədiyini biz bir xalq olaraq, bir yumruq ətrafında birləşərək etdik. 44 günlük vətən müharibəsindən sonra Qarabağa yeni nəfəs gəldi. Biz Qarabağa əbədi qayıtdıq. Qayıtdıq ki, yolumuzu gözləyən doğma torpağın üzərinə ağac əkib, dibinə su tökək. Qayıtdıq ki, gözü yolda qalan ana yurdun dərdinə məlhəm olub, yenidən dirsəldək. Qayıtdıq ki, Qarabağın əsl sahiblərinin kim olduğunu qoy dünya öz gözləri ilə görsün. Adam özünün olanı heç vaxt dağıtmaz, məhv etməz. Ermənistan 30 il ərzində Qarabağda törətdiyi miqyası ölçüyə gəlməz. Böyük dağıntılarla bir daha sübut etdi ki, bu torpaqların əsl sahibi deyil. Bugün Qarabağ və Şərqi Zəngəzurda Ali Baş Komandan İlham Əliyevin uzatdığı üçrəngli bayrağımız dalğalanır. Ermənistanın yerlə bir etdiyi kənd və şəhərlərimiz yenidən qurulur. Keçmiş məcburi köçkünlər yavaş-yavaş öz ata-baba yurtlarına geri dönürlər. Bugün Şərqi Zəngəzurdan baxanda Qərbi Zəngəzur daha aydın görünür.